Bilmirəm, həyat qəribədir, yoxsa insanlar? Hərdən fikirləşirəm, xəyallara dalıram. Keçmiş çağlarım yadıma düşür. Mən vəfalı sandığım, mənə vəfasız çıxan sevgilim ləbahəm. O məni qəlb evimdən vurdu və qaçdı tanınmaz bir qatil kimi. Hələ də yaralı gəzirəm. Bu əfsanə deyil, bu bir acınacaqlı həqiqətdir. Bunlar olmuşdu bir neçə il bundan əvvəl. Qismət oldu, bir gün onunla üz-üzə gəldik. Oxşatdım, amma tanımadım. Çünki mən vəfalı sandığım, mənə vəfasız olan gözəlimdən heç bir gözəllik əlaməti qalmamışdı. Yalnız o mənə ləblərinin təbəssümü gözləri ilə öz gözəlliyini xatırlatdı. Sənə son sözüm budur. Məni pərişan eyləyən vəfasız sevgilim. Sənin xoşbəxtliyin mənim bədbəxtliyimdir. Mənim xoşbəxtliyim sənin bədbəxtliyindir. Sənin bədbəxtliyin mənim xoşbəxtliyimdir. Mənim bədbəxtliyim sənin xoşbəxtliyindir. Əlvida, əlvida.